Salam dəyər dostlar, Mən Cəməliyev. Karımda hər birinizi xoş gördük. Və bu videoda da biz yenə feillər mövzusuna davam edərik və feillər mövzusuna bağlı çəkdiyimiz 3-cü mövzudur. Və bu videoda biz modal feilləri öyrənəcəyik. Ərza asanssa başlayaq. Dərsdə modal feillər cümlədə mövcud olan hərəkətə münasibət bildirir. Yəni bu münasibət bazarıq, vacibliy, ehtimal, gərəklik və s. şəklində ola bilər. Və əsas modal feillər üçün 3 üç əsas xüsusiyyət var. Birincisi, şəxsə və kəmiyyətə görə dəyişmələr. Yəni bütün şəxslərdə eyni qalır. Özündən sonra mütləq bir əsas fel tələb edir və fel də heç bir zaman dəyişməz. Sual və inkar formaları özləri ilə düzələr, başqa hər hansı bir köməkçi felə ehtiyac duymazlar. Öncə dəyər dostlar, bir əsas felin şəxsə kəmiyyətə görə dəyişməsinə fikir verək. I go, mən gedirəm, you go, sən gedirsən. He goes o gedir. They go onlar gedirlər. İnkarda I don't go he doesn't go. Mən getmirəm, o getmir. Gördünüz ki də dostlar, do + not ədatı ilə düzəlir. Yəni don't və doesn't birləşməsindən sonra go felini yazırıq. Sualda isə do və does keçir cümlənin önünə. Do you go? Sən gedirsənmi? Does he go? O gedirmi? Burda gördüyünüz kimi əsas felimiz həm şəxsə-kəmetə görə indiki zamanda dəyişir, həm də sualı inkarı don't, doesn't və ya do, does olur. İndi isə go felinin can modal fel ilə işləməsinə fikir verək. Can bildiyiniz kimi bacarmaq, bilmək mənasını verir, modal feldir və görək onun işləməsi necə olur. Öncəki slaytta qeyd elədiyim kimi dəyər dostlar, əsas modal feillər şəxsə-kəmetə görə dəyişməz. I can, you can, he can, they can gördünüz kimi nə i you da nə də he they də dəyişmir can olaraq qalır ondan sonra gələn felə fikir verək yəni go felinə i can go you can go he can go they can go gördünüz kimi nə can dəyişmir nə də özündən sonra gələn bu go feili dəyişmir şəxsə-kəmetə görə sual forması can i go can you go can he go can they go və inkar forması isə I can't go, you can't go, he can't go, they can't go şəkilində olur. Gördünüz ki, sualın inkarı özü ilə düzəldi. Özündən sonra mütləq bir fel tələb edir və nə o fel, nə də özü şəxsə kimyə görə dəyişməz. İndi isə yanlış olan variantlara fikir verək. He cans go olmaz dəyər dostlar. Burada s artırılıb. Yəni demişdik ki, şəxsə kimyə görə dəyişməzlər, eyni qalır. Və ya fel də dəyişməzlərdı dostlar. Məsələn burada he-ni görüb goes yazabilmeli. Çünkü burada can modal feyli var. Veya I don't can go şeklinde olmaz. Çünkü demişteki ki inkar forması cannot not ile olur. Yani don't ile olmaz. Veya da do ile de sual verebilmeli. Do you can go şeklinde olan variantı yanlış olur. Çünkü sualı da özüyle düzelmelidir. Bu bütün esas modal feyllere aitti değerli dostlar. İndi isə bir-bir modal feyillərini öyrənək. İlk öncə can modal feyili ilə başlayaq, dostlar. Can a e, bilmek, bilmək, bacarmaq mənasını verir. I can speak English. Mən İngilizce danışa They can't help us. Onlar bize kümek edebilmezler. Can you swim? Sən üzməyi bacarırsan, üzə bilirsən. İcazə a e, bilərəm, olar mənasında. Can I help you? Sənə kümek edə How can I help you? Sizə necə kömək edə bilərəm? Və sizə necə kömək edim? Can you tell me? Mənə deyə bilərsən. Ehtimal və ya ola bilər və ya ola bilməz mənasında. He can be at work. O işdə ola bilər. They can't be there. Onlar orada ola bilməzlər. She can be late. O gecikə bilər. Bəlkə də gecikti mənasını verir. Gördünüz ki, burada ehtimal, olasılıq bildirir. Could nezaketli mənada değerli dostlar işlenir. Yani can'ın keçmiş forması could'dur. Ve indiki zamanda could da yerinde işlenirler. Daha nezaketli alınır cümle. For example, could you help me please? Mənə kömək edə mi olmazsa? Could you tell me please? Zehmet olmazsa deyə bilərsiniz. Could I have some coffee? Biraz kofe ala bilərəm. Gördüğünüz gibi, değerli dostlar, burada kendinle de deyə biz onu. Ama could'la deyəndə daha nezaketli alınır. must mələk mənasını verir dəyər dostlar. I must speak with him. Mən onunla danışmalıyam. She must work hard. O gərək ya da o daha çox, daha gərgin çalışmalıdır. They must come on time. Onlar vaxtında gəlməlidilər. İnkar forması dəyər dostlar mustn't şəklində, yəni must not inkar ədatının birləşməsindən ibarətdir. Qadağalar olmaz mənasını verir. For example, you mustn't smoke here. Sən burada siqaret çəkməməlisən. Yəni qadağandır. She mustn't be here. O burada ola bilməz, olmamalıdır. You mustn't go there. Sən ora getməməlisən. Yəni getməyin qadağandır. Mustan hər zaman edəyə də dostlar, ilkik və ya mütləq ehtimal bildirdiyi zaman istifadə edirik. For example, they must be at home. Onlar evdə olmalydılar. She must be tired. o yorgun olmalıdır. Yani görünür yorgundur. You must be cold. Sen üşümelisin. Görünür üşüyürsen demektir. Mustn't en zamanda can't yani cannot e, modal feyliğinden demiyorlar ki eyni mənana verir. You mustn't park your car here. Sen maşını burada park etmemelisin. Bunu eyni zamanda you can't park your car here. Can maşını burada park etməməsən edə bilməzsən mənasını verir. Yəni qadağan və ya olmaz mənasını verir. May ola bilsin, yəqin ki ehtimal bildirir dəyər dostlar. For example, we may be late for work. Biz ola bilsin işə gecikdik. I may go to the party tonight. Mən ola bilsin partiyə getdim. They may come today. Onlar ola bilsin bu gün gəldi. Yəqin ki bu günədər Gördünüz ki, burada may %50 və ya da 50-dən bir az yuxarı ehtimalları bildirir və icazə, yəni olar mənasında da məişdənir və bu durumda sual şəklində işlənir. For example, may I help you? Sənə kömək edə bilərəm? Yəni sənə köməyə deyim. May I sit here? Olar burada oturun. May I close the door? Olar qapını bağlayım. Çox zəyif ehtimallar üçün might modal felini istifadə edirik. May modal felinin keçmişi might şəklində olur. She might be at work. O ola biləsīn işdədir, amma zəyif ehtimaldır. I might go there today. Mən ola biləsīn ora bu gün gedim. They might arrive late. Onlar ola biləsīn gec gətsinlər. Gördünüz ki, burada might olasılığı 50-dən da də aşağıdır. May ve can burada birbirinin alternatif olarak işlenebilir. May I come in? Olar içeri gelin. Veya can I come in? Olar gelin. May I help you? Olar küme yedim. Ya da küme yedim mi? Can I help you? Küme yedebilirim. Burada birbirinin alternatif olarak işlenebilir. Herkisi işlenir bu vaziyette. Will modal feyli değerli dostlar. indiki zamanda işlenir. acaq acək ar ər mənasını verir və bəzi dostlarımızın bildiyinin tam əksinə will gələcək bildirmir. Gələcək zamanı düzəltmək üçün, yəni sadə gələcək zamanı çatdırmaq üçün indiki zaman olan will modal felindən istifadə edirik. Yəni özü birbaşa gələcək zaman bildirmir. For example, I will call you later. Sənə sonra zəng edərəm. They won't come on time. Onlar vaxtında gəlməyəcəklər. Will you be here soon? səctə burada olacaksan. Riza istək. For example, bu adətən sualda olur. Will you stay with us? Bizimlə qalarsan. Will you help me? Mənə kömək edərsən. Will you be quiet, please? Səssiz olarsan, zəhmət olmazsa. Shall? Bu da yenə acaq-əcək və ya ar əmənasını verir. Will-nə demək olar ki, eylem mənasını verir, lakin shall-dan birinci şəxsin təki və cəmi üçün istifadə edirik. Digər şəxslər üçün istifadə etmirik. For example, I shall help you. Sənə kömək edərəm ya da sənə kömək edəcəm. We shall go there. Biz ora getməyəcəyik. We shall find him. Biz onu taparıq ya da biz onu tapacağıq. Gördüyünüz kimi burada yalnız I və we ilə işlənir. Ya dostlar, müasir ingilis dilində artıq bütün şəxslər üçün will işlənir. eee uh, shall daha çok sual formalarında istifadə edirik ki bu da təklif bildirir. For example, shall I help you? Sənə veya size sizə kömək When shall we meet? Ne zaman görüşək? Shall we go today? Biz bugün gideyiz. Would ve should. Would modal feyildir dostlar. Will modal felinin keçmiş zaman formasıdır lakin bu slide'da biz bunu indiki zamanda işlenen formasını öğreneceğiz. Ardı erdi manasını verir. What would you like? Ne isterdiniz? Ya da ne hoşlayardınız? We would do that again. Biz onu bir de ederdik. I wouldn't buy this car. Ben bu maşını almazdım. Rica istek yani nezaketli rica ve isteklerde de bunu istifadə edirik. az önceki slaytta biz will'in bu mənada işlendiğini gördük. Onun daha nəzakətli olması üçün would-dan istifadə edirik. For example, would you tell me please? Mənə deyə bilərdiniz məsələn olmazsa ya da mənə deyərdinizmi zəhmət olmazsa. Would you help me please? Mənə kömək edərdinizmi zəhmət olmazsa. Would you be quiet please? Sakit olardınızmı zəhmət olmazsa. Should. Bu isə shall modal felinin keçmişidir. Səsə yaxşı olar, gərək, məsləhət bildirir dəyər dostlar. Bu da yenə də indiki zamanda işlənən formasını öyrənərik. He should stop smoking. O gərək siqaret çəkməyi dayandırsın. Yaxşı olar ki, siqaret çəkməyə dayandırsın. You shouldn't work so much. Sən bu qədər gərgin ya da bu qədər çox işləməməlisən. Yaxşı olar ki, bu qədər çox işləməyəsən. We should help them. Biz onlara gərək kömək edək. Yaxşı olar ki, biz onlara kömək edək şəklində tərcümə olunur. Eyni zamanda biz birindən məsləhət aldığımız zaman da istifadə edirik should-dan. For example, what should I do? Ney edim? Yəni görəsən nə edim? Nə etsəm yaxşı olar? What do you think I should do? Səncə mən nə edim? Should I go there now? Yəni görəsən mən ora indi gedim? Yəni indi getsəm yaxşı olar? Gərək indi gedim şəkildə tərcümə etmək olar. Have to, has to. Bu da məlumənli bildirir, dəyər dostlar. Bu isə Ə təmlə yarım modal fel saylar, yəni anlam ətibarıyla modallıq bildirir, amma düzəlmə baxımından normal bir fel kimi çıxış edir. Ona görə biz buna yarım modal fel deyirik. For example, I have to go, mən getməliyəm. They have to work hard, onlar görək daha gərginləşsinlər. Do you have to do that today? Onu sən bu gün etməlisən. Üçüncü şəxsin təkində isə, dəyər dostlar, has todan istifadə edirik. For example, she has to be here on time. O vaxtında burada olmalıdır. Does he have to go there? O ora getməlidir. He has to take an exam. O imtahan verməlidir. Gördünüz kimi dəyər dostlar, burada sualı does ilə düzəldi. Amma pozitiv formaları has to ilə olur. Don't have to. Bu isə gərək yoxdur mənasını verir, dəyər dostlar. I don't have to go there mən ora getməliyəm ya da getməyimə gərək yoxdur daha doğrusu you don't have to come sənin gəlməyə gərək yoxdur we don't have to pay bu dəməyisə gərək yoxdur bura da dəyər dostlar gördünüz ki inkarı don't ilə düzəlir əz öncə də qeyd etmişdik ki bu yarım modal feldir ona görə bunun sualı inkarı do does no olur və də inkarıda da do not does not şəkində olur üçüncü şəxsin inkarına fikir verək She doesn't have to buy. Onun almasına gərək yoxdur. He doesn't have to work. Onun işləməsinə gərək yoxdur. Tom doesn't have to come. Tomun gəlməsinə gərək yoxdur. Yəni vacib deyil. Gördünüz ki, burada da yenə doesn't ilə oldu inkarı, çünki yarım modal fel sayılır bu. Bax, belə də yərar dostlar, videomuzun sonuna gəldik. Ümid edirəm videomuz sizin üçün faydalı oldu. Videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Birsonrakı videolarda görüşmə müdidilə. Sağ olun, sağlamat qalın. Have a nice day.